Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilərimiz. Yeni bir mənzildən salam edirəm. Xırdalanda Yıxım Məlikəzdə əsas prospektin üstü. Yeni tikili 9 mərtəbəli binanın 2-ci mərtəbəsi, 61 kvadrat 2 otağa düzəlmə, ideal düzəlmə. Bura mətbəxtimizdir. Geniş bir mətbəxtimiz var, gördüyünüz kimi. Orada mətbəxtin havalanma sistemi var. Burada əlavə bir şaxtası var. Çox əla təmir olunubdur, bütün materiallar demək olar bahalıdan istifadə olunub. Burada yerləşir mənzilimizin geniş bir qonaq otağımız. Bütün çılçılarlar quraşdırılmışdır, pərdə quraşdırılmışdır. Burada yataq otağımız yerləşir. Geniş bir yataq otağımız var, qarşısında da eyvanı. Gündüşən bir mənzildir. Binanın yerləşmə çox əlverişli yerdədir. Parkın 50 metr məsafədə yerləşir. Dayanacaqlar demək olar ki 30 metr. Burada mənzilimizin sanuzeli hissəsi, divarda kirma qrafitlə işlənir. Duş kabinin yeri qoyulub, hamam aksesuarları quraşdırılmışdır. Gördüyünüz kimi burada təmir edilmişdir.